Media hakkında qanun 20-ci ilin yanvar ayında qüvvəyə minməlidir. Lakin pandemiya ilə əlaqədar olaraq bu qanun təxirə salındı və 2021-ci ilin iyul ayının 1-dən qüvvəyə mindi. Bu qanunun qəbul edilməsinə əsas səbəb məhkəmənin yükünü azaltmaq, eyni zamanda tərəflər arasında baş verən mübahisələri məhkəmədən kənar, barışıq yolu ilə, saziş yolu ilə və ya qarşılıqlı anlaşma yolu ilə həll edilməsidir. Artıq Bakıda və Gəncədə müstəqil mediatorlar fəaliyyət göstərir. Əlbəttə, bugün demək olar ki, Azərbaycanın bütün ərazisində bildiyimə görə bu yoxdur mediatoru. Amma yəqin yaxın günlərdə bütün ərazilərdə müstəqil mediatorlar yaranacaq və vətəndaş belə deyək də mediatora müraciət eləmək üçün onun Bakıya, Gəncəyə gəlməyinə ehtiyac yoxdur və qanun da tələb odur ki, yaşadığı ərazidə olan mediatora müraciət etsin. Amma ilkin olaraq, əgər yaşadığı ərazidə mediator yoxdursa, qonşu ərazidə və ya Bakıda olan mediatora da müraciət edə bilər. Bu, Mediasiya Şurasının fəaliyyətinin müsbət tərəfidir. Lakin bir çox ölkələrdə mediasiya haqqında qanun, mediasiya prosesi məcburi də var. Eyni zamanda mediasiyadan keçmə haqqında tələblər könüllü də var. Dövlətimizdə, Respublikamızda qəbul olunmuş qanunda isə kommersiya mübahisələri haqqında, ailə və nikah mübahisələri haqqında və əmək mübahisələri haqqında iddialar tərəflər məhkəməyə müraciət etməmişdən əvvəl məcburi mediasiyaya keçməlidir. Digər hüquq növlərinə və hüquq sahələrinə məcburi qayda şamil edilmir. Əlbəttə, onu istifadə edə bilər, lakin bu sahələrdə məcburidir. Yəni, vətəndaş əgər tərəflər məhkəməyə müraciət edirsə, mütləq mediasiyadan keçmə haqqında sənədi məhkəməyə təqdim etməlidir. Əks halda onların şikayətləri geri qaytarılacaq. Gəlin belə də, hər tərəf razıdır. Bugün barışmağa, əmək mübahisəsində bu məsələni, bu mübahisəni sülh yolunu həll eləməyə razıdır. Onları kim saxlaya bilər? Bunun üçün məcbur mediasiyaya getməyə də ehtiyacı yoxdur. Tərəflər istənilən məhkəmə prosesində mübahisənin istənilən mərhələsində bunu heç bir mediasiya getmədən də bunu həll eləmək olar. Əgər tərəflərin razılığı yoxdursa, bunu istəyir mediasiya olsun, istəyir məhkəmə olsun, heç bir yolla tərəfləri qarşılıqlı anlaşma yolla mübahisəni həll eləmək qeyri-mümkündür. Məhkəmə məcburi qayda mediasiya müraciət etmək və əmək mübahisələrində bunu məcburi qayda qoymağı biz düzgün hesab eləmirik. Misal üçün, belə bir tələb də qoyula bilərdi ki, məhkəməyə müraciət etməmişdən əvvəl əmək qanunvericinin dövlət nəzarətini həyata keçirən dövlət əmək vəşi xidmətinə müraciət məcburi ola bilərdi. Mediasiya ilə razılaşmadığın ikinci bir hal nədən ibarətdir? Bu, məhkəmə xərclərindən ibarətdir. İşçi əgər mediasiyaya müraciət edirsə, 50 man pul ödəməlidir. Və sonra digər mediasiya xərcləri də var ki, o da belə deyək də, tərəflərə şamil oluna bilər. Bundan başqa, işçi axır gələn razılaşın ki, müəyyən bir mediasiya ərizə ilə müraciət eləməlidir və yaxud da ki, orada vəkilin xidmətindən istifadə edin. Bu da əlavə xərcdirmi? Yəni, mediasiya haqqında qanun qəbulu bir tərəfdən onsuz da maddi vəziyyəti çətin olan işçinin müəyyən bir əlavə xərclər çəkməsinə səbəb olur ki, biz bu yöndən də hesab edirik ki, əmək mübahisələrinin məcburi qaydada şamil edilməməlidir. Üçüncü bir halı nəzərə tutaq ki, məhkəmə edilən müraciətdə bu müddət rayon məhkəməsi, apellyasiya məhkəməsi, ali məhkəmə və bəzən də plenum, konstitusiya məhkəməsi, bəzən də mülki işin ali məhkəmədən apellyasiya qaytarılması və s. hallar bəzən bu işlərin müddətin 1 ildən 2 ilə qədər ən aşağısı çəkir və bəzən 3 ildə çəkir. Məhkəməyə müraciət eləmə müddəti, işə baxılma müddəti onsuz da belə deyək də, çox müddət aparırdı. İşləməyən bir işçi məhkəməyə müraciət edəndə müəyyən bir vaxt keçir. İndi gəlin nəzərə alaq ki, əgər mediasiya da müraciətdə bura əlavə eləsə, mübahisəyə baxmaq müddəti daha da çox uzanacaq. Bu, əmək mübahisəsinə baxılma müddətin artırmaqdansa, yaxşı olar ki, mülki qanunvericilikdə əmək mübahisəsinə baxılma müddəti azaldırsın. Öz təşkilatımızın apardığı işlərdən deyim. 2021-ci ildə bizim 5 nəfər işçinin ilkin rayon məhkəməsində, apellyasiya məhkəməsində və ali məhkəmədə 8 mübahisə üzrə sülh yoluyla, barışıq yoluyla və yaxud da ki, qarşılıqlı anlaşma yoluyla mübahisə həll olundu.
Neftçilərin Hüquqları Müdafiə Təşkilatı olaraq Mediasiya Şurasına informasiya sorusu da təqdim eləmişik. Yazılı cavabını almasaq da şifahi qayda bildiriblər ki, bizim informasiya sorumuza müvafiq qayda cavab veriləcək. Araşdırmalar, nəticələr ilkin olaraq bəlkə də qanunun tam təfərrüatı ilə vətəndaşların nə verdiyi haqqında ilkin mülahizələrdir. Lakin şübhəsiz ki, bir müddət keçəndən sonra bu qanunun Azərbaycan hüquq sistemində hansı yer tutması haqqında müvafiq, belə deyək də, rəylər olacaq, nəticələr olacaq.